Ağıldan qiymətli sözlər danışıram, and olsun Allaha. Özüm bir şey deyiləm. Bu sözlər doğrudan da xəzinədir. Bunlar, bunu insan başa düşsə həyatda problemi qalmaz. Buna əmin olun. Sözlər çox dəyərli, çünki mənim sözüm deyil. Mənim sözümü qatsam xarab eləyərəm. Bu sözlər çox qiymətlidir, çox. And olsun Allah'a milyonlar verəsən bu sözləri öyrənmək üçün itirməmsən. Bütün varlığı yoxu, nəyin var verəsən, qazancı, dünyanın hamısını verəsən, tərəziyə gəlməz. Deyir ki, bir nəfər xəzinə axtarır. Yuxuda buna deyirlər, bu təmsildə olmayan bir şeydir, məcazdır. Yuxuda ona deyirlər ki, oxu qoy kamana burax, xəzinə oradadır. Bu durur, deyir, nə yaxşı xəzinənin yerini bildim. Oxu qoyur kamana, çəkir, atır, ox düşür bir yerə, gedir, görür orada xəzinə yoxdur. Deyir, ay Allah, bu nə işdir, mən düşdüm. Sən mənə dedin, yuxuda işarə verdin, getdim, xəzinəni tapmadım. Təzdən yatır, təzdən yuxusuna gəlib, deyirlər ki, sənə kim dedi ki, çək, dedilər ki, oxu qoy, burax, xəzinə oradadır. Buraxanda da düşür yerə. Yəni, xəzinə dayandığın yerdədir, səndədir. Kənarda xəzinə axtarma, xəzinə özündədir. Özün durduğun yerdədir. Sənin dayandığın yer xəzinədir. Oxu çək demədilər. Dedilər, qoy burax. Yəni, görün, bu dastanda böyük şeyləri çatdırır. Xəzinə özündədir, ilahi mərifət səndədir. Kənarda nə axtarsın? Allah harda axtarsın? Göylərə baxsın, hardadır? İçivə bax. Quran deyir və fi ənfusikum. Ayənin əzəmətinə bax. Allahdan danışır və fi ənfusikum. O sizin özünüzdədir, içinizdədir. İçimdə nə var və fi ənfusikum? İçində demir filan şey var. İçində qeyd eləmirəm nə var? Deməli hər şey içindədir. Hər şey içindədir. İçimdə nə var? Dağ, daş, göy, nəm, yer, hər şey, bəli, hər şey. Və fi ənfusikum. Hər şey sizin içinizdədir. Bax, bu biraz çətin mövzudur. Sizin ruhunuz bütün varlıq aləmini ağuşuna alıb. Hər şey sizin içinizdədir. Axı, görmürəm içimdə. Dalıca deyir, əfələ tubsirun, görmürsünüz? Möcüzədir bu ayə. Görmürsünüz? Gözünüzü açın, içinizə baxın. İçəridə də görmürsən? Deyirsən, bax, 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 deyir ki, gör. Deyirsən, görmürsən, bax, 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 Allah belə danışır. İçivə bax, görmürsən?